Fəsil dəyişdikcə bazarların piştaxtalarını da mövsümi meyvə və tərəvəzlər bəzəyir. Bəs meyvə və tərəvəzlərin qiyməti nə yerdədir? Bunu öyrənmək üçün Marneuli bazarına üz tutduq. Sorğu zamanı öyrəndik ki, hazırda bazarda müştərilər azdır. Ona görə ki, artıq yaz fəslinin meyvələri, alça, çiyələk, gilanar kimi mövsümi meyvələrin vaxtı olmasına baxmayaraq qiymətlər hələ də yüksəkdir. Baha-baha, bir meyvələr çox bahadır. Ala bilmirik. O da mənim uşağım nişanlıdır, hamısını baha-baha alıb aparır. Bahalıq çox bahalıq. Ala bilmirik. Məcbur eləməliyik, nə verməliyik ki? Almalıqdan neçə olsa da məcbur alıb münvər eləmək ki, alırıq. Məcbur balığına baxmamalıyıq. Hər şey bahadır. Mən uşaq olanda kartof 70 tetri, qarpız isə 20 tetri idi. İndi kartof 2 lari 50 tetri olub. Qarpız isə 1 lari 50 tetri. Qalanını indi siz özünüz dəyərləndirin. Təbii ki, istədiyim kimi alış-veriş edə bilmirəm. Ona görə ki, əmək haqqım ancaq 1200 laridir. Çatdıra bilmirəm. Pis deyil, dayanım hər yerdə gənə bura biraz yaxşıdır. Bahalanıb hər yer. Yox, istədiyimiz kimi ala bilmirik. Bahalaşıb hər şey. Qiymətlərin özünə gəldikdə isə çiyələk 12 lari, gilas 20 lari, bəzi yerlərdə isə 25 lariyə satılır. Ərik 10 lari, şaftalı isə müştərilərə 15 lariyə təklif olunur. Qarpız 2 laridir. Şöytəli 18 lari. Çiyələm 12 lari, gilas 20 lari, ərik 10 lari, şöytəli 10 lari. Göycə Sultan 5 lari. Pomidor da gündə bir qiymət olur aha. Xiyar 1.50-yə var, 2-yə var, pomidor 3-ə var, 3 yarıma var. Kartof 1.50-dir. Kərəm 1.50. Zərbə 2 lari. Belə qiymətlərin baha olması satıcı olaraq sizə nə kimi təsir göstərir? Vallah elə insan var alan bilmir. Mənə ziyanı var. Bir ha ki baxa-baxa çıxıb ağ gedir. Çiyələm 15 manat, 10 manat, hər qiymətə var. Ərik, Ərik 10 şaftalı. manat, 8 manat, 7 lari baha. Bəs tələbat varmı? Alıcılar gəlib alırlarmı yoxsa? İndi məcbur olan alır, olmayan da alan bilir. Nə alacaq, baxır gedir. Çiyələm 10 lariyə, şaftalı 6 lariyə, ərik 3 lariyə. Nancərə baha alırıq, baha satırıq. Ucuz alırıq, ucuz satırıq. Tələbat varmı? İnsan varmı? Başdan bax ayağa gör varmı? İndi bizim özümüzün hər halda əlimizdə yoxdur ki. Bunlar qıraqdan gələnlərdir. Ona görə də qiymətlər normaldır. Yerli malda məsəl üçün qış sezonunda yenə normal qiymətə satılır. Satıcılar da bu il mövsümə görə meyvələrin, xüsusilə də gilasın, vişnənin daha baha olduğunu bildirdilər. Məhsul az, qiyməti isə digər illərə nisbətən yuxarıdır.